30-a yaxın romanları ilə tanınan Peter James daha çox Roy Grace adlı xəfiyyənin iştirakı ilə yazılmış romanları ilə məşhurdur. Bu kitabların ilki məhz Xan nəşriyyatında çap olunmuş Ölüm qədər sadə dedektiv trilleridir. Ölülər yox, canlılar qorxuludur. Əsər 2005-ci ildə nəşr olunub və New York Times tərəfindən elan edilmiş ilin 10 ən yaxşı bestselleri siyahısına düşüb. Kitab 37 dilə tərcümə edilib. Hər şey 4 dostun dırnaqarası zarafatı ilə başladı. Subaylığın daşını atmağa hazırlaşan Michael, dostları tərəfindən hazırlamış uğursuz zarafatın qurbanı oldu. Onlar meşədə Michael'ı içkili halda tabuta qoyub qəbrə bastırdılar. Onlar nəfəs ala bilməsi üçün qəbrə hava ötürən boru qoydular. Lakin 20 dəqiqə sonra 4 dostun 4-ü də ağır yol qəzasında həlak oldular. Michael'ın yerini və başına nələrin gəldiyini kimsə bilmir. Bu iş 9 ildir həyat yoldaşını axtaran və hər dəfəsində uğursuzluğa düçar olan xəfiyyə Roy Grace-i tapşırılır. Bəs o Michael'ı harada və necə axtarsın? Biz imkanlarımızın səviyyəsindən qalxmırıq, bəhanələrimizin səviyyəsinə inirik. Kimsənin bilmədiyi yerdə bastırılmağa azmış kimi, bir də haradansa qəbrə dolan su Michael'ı dəhşətə gətirir. Ac, susuz, hərəkətsiz keçən zaman Michael'ın tək düşmənidir. Xəfiyyə Roy Grace iki nəfərdən ciddi şəkildə şübhəlidir. Lakin heç bir sübutu olmadığından hələlik susmağa qərar verir. Xəfiyyə Roy Grace Michael'ı tapa biləcəkmi? Bu sualın cavabını bilmək istəyirsinizsə, Ölüm qədər sadə dedektiv trillerini mütləq oxuyun. Hər şey çox sadə idi. Ölüm qədər sadə.